Cabir Novruz, mən bizim anaları günəşlə tən tuturam. Onlara gül çələngi məhəbbətdən tuturam. Əlvan qövsü qüzeydən min cür rəng istəyirəm. Onlara od verirəm ürəyimin odundan. Övladların adından, oğulların adından əyilməz analara əyilmək istəyirəm. Söz qoşmaq istəyirəm ən cavan analara, ömrünü bizə verib qocalan analara. Bizə laylaları ilə xoş həyat verənlərə, bizə tali bəxş edib bizə ad verənlərə, toyumuzu görəndə 100 il gəncləşənlərə, qadın adlı xilqətə, ana adlı bəşərə, sevgi dolu mahnılar oxumaq istəyirəm. Nə qədər ki səsim var, oxumaq istəyirəm. Oğulları döyüşdən geri dönməyənləri, fəqət ürəklərində ümidi sönməyənləri, bir gecədə saçını ağappaq hörənləri, bir gözü ilə ağlayıb biri ilə gülənləri, keçmiş qanlı davadan hər gün söz salanları, gəlinsiz olanları, nəvəsiz qalanları, övlad məhəbbəti ilə isitmək istəyirəm, ürək hərarəti ilə isitmək istəyirəm. Mən bizim analara həyat səsi deyirəm. Bir ümman dərinliyi, dağ zirvəsi deyirəm. Hər əzaba tab edən, hər zəhmətə qatlaşan, torpaq ilə döyüşdə tunçlaşan, poladdaşan, qabarlı əlləri ilə bizə şöhrət gətirən, şərəfli ad gətirən, sonsuz hörmət gətirən, o əlləri qızla mən tutmaq istəyirəm, onların heykəlini yaratmaq istəyirəm. Mən bizim anaları günəşlə tən tuturam, onlara gül çələngi məhəbbətdən tuturam. Əlvan qövsü qüzeydən min cür rəng istəyirəm, onlara od verirəm ürəyimin odundan. Əslimizin adından, nəslimizin adından əyilməz analara əyilmək istəyirəm.